Salam əziz dostlar, Pöhrək 2021 müsabiqəsinin iştirakçıları, dəyərli müəllimlər, əziz valideynlər və bizi izləyənlər. Pöhrək müsabiqəsinin yarış mərhələsindəyik. Bu mərhələ birinci mərhələdən fərqlənir. Burada artıq siz konkret olaraq yarışan uşaqları görəcəksiniz və mən ilk öncə hamını salamlayıram və yarış mərhələsində xahiş edirəm ki, keçəcək uşaqlara və onların valideyn müəllimlərinə veriləcək tapşırıqları diqqətlə dinləsinlər və yarış mərhələsində olan səhvlər olunmasın və yarış mərhələsindən sonraki mərhələ olan yarım final mərhələsində heç bir güzəşlər getməyəcək. Biz sizinlə yarış mərhələsindəyik, təkrarlayıram. Yarış mərhələsində 165 iştirakçı qatılıbdır. Biz 4 mərhələdən ibarət pöhrə müsabiqəsini elan etmişik. Birinci mərhələ seçim turu artıq başa çatıbdır. 201 çoxsaylı iştirakçılardan seçilmiş uşaqlar öz qüvvələrini sınadılar və yarış mərhələsində dəyərli münsiflər heyətimizin təyin etdikləri bala əsasən və tamaşaçıların verdiyi səsə uyğun olaraq yarış mərhəsində uşaqların bəziləri iştirak etmişlər və bu faktor, bu realdır. Bu haqda siz 10 qızıl səs video çarxına da baxdınız və orada tamaşaçıların, münsiflər heyətinin yox, tamaşaçıların verdiyi yüksək səsə malik olan uşaqları gördünüz. Bunun böyük əhəmiyyəti var. Əsas, onu da qeyd edim ki, burada layıqdan söhbət getmir, baxış sayından gedir. Yəni, bəzi insanlar var, ancaq layıq edir. Bu, heç də sayılmır. Sonra onlar şikayət edirlər ki, neydənsə azalır. Sadəcə olaraq, siz xahiş edəndə, deməlisiniz ki, sizin, belə götürək, iştirakçılara tamaşa etsinlər. Yəni, video rolikin axırına kimi baxsınlar. Daha sonra... Bu mərhələ, dediyim kimi, hər bir iştirakçının yaşa uyğun olaraq öz pafqası vardır, qovluğu vardır. Yəni, biz yarış mərhələsində münsiflər heyəti olaraq iştirakçıların çıxışını onların yaşına uyğun olaraq aparmışıq. 7 yaşlar, 8, 8, 9, 9, 10, 10, 11 və ilaxıra 16 yaş. Lakin, təbii ki, biz müsabiqənin şərtlərinə uyğun olaraq bəzən uşaqların çox fərq olmamaq şərt ilə, yəni yarış mərhələsində çox fərq olmayacaq, yarım finalda ola bilsin, bu yaş fərqi biraz artsın. Bir yaş fərqi aşağı yuxarı etmişik. Bu siz pafqalarda açanda, o da hamısında deyil, məcburiyyət qarşısında qalıban biz bunu edirik. Çünki elə janrlar var ki, orada 13 yaş iştirakçı bir nəfərdir və yaxud da 11 yaşlı iştirakçı bir nəfərdir. Bu bir nəfəri biz ya 11 yaşlıca 12 yaşla və yaxud da 9 yaşla qoymalı. Yəni bir yaş aşağı yuxarı olmalıdır. Sonra, qarışıq musiqi alətlərində xüsusilə burada adından göründüyü kimi qarışıq musiqi alətləri. Biz bir pafqada 3 nəfəri yəni var, yerləşdirmişik ki, ümumiyyətlə pafqalarda iştirakçılar 2, 3, 5, 4, bu səpkidə yerləşdirilir. Dediyim kimi, eyni janr, eyni yaş, ola bilsin, bəzi pafqalarda 3 nəfər 12 yaş, 1 nəfər 13 yaş və yaxud da ki, 3 nəfər 12 yaş, 1 nəfər 11 yaş ola bilər. Bunun problemi yoxdur. Bu əslində belə də olmalı. Çünki biz iştirakçını kənarlaşdıra bilməvik. Dediyim kimi, qarışıq musiqi alətlərində elə iştirakçılar var ki, onların musiqi aləti də başqadır, yaşları da başqadır. Onun üçün biz bunları bir papkada yerləşdirmişik ki, münsif heyətindən bu sahəyə baxan münsiflər heyəti öz potensial yaradıcılığına əsaslanaraq, öz bilgisinə əsaslanaraq bu uşaqlar artıq yarışmırlar, sadəcə olaraq öz istedadlarına uyğun olaraq növbəti mərhələyə çıxıb-çıxmayacaq
məsələsi orada öz əksini tapacaqdır. Fleytada Qadir Babazadə, bizim fleytada iştirak edənimiz olmadığı üçün bir nəfər var, o bizdə digər, deməli, belə götürək də, o həm fleytada ifa edir, həm rəssam kimi öz məharətini göstərir. Onun üçün biz bunu fleyta ilə yarışdırmayacaq. Lakin bu kimi iştirakçılar üçün də biz yarış turundan sonra mərhələdə əgər yarım finala çıxacaqlarsa onların qarşısında biz şərt keçəcəyik və diqqətlə biz izləyəcəyik və məsləhət görəcəyik ki, ya şeir desin, ya belə götürək, rəsim çəksin və yaxud da fleytada, və yaxud da fortepianoda ifa etsin. Çünki artıq qərarlaşdırmaq vaxtıdır. Bunlardan Sadiq Səlim var ki, həm fleyta, həm piano, həm şeir söyləyir. Bilirsiniz, biz çox istəyərdik bu bizim fitri istedad bölümündə doğrudan da adından göründüyü kimi fitri istedad. Yəni, burada iştirakçının müxtəlif alətlərdə ifasından tək söhbət getmir. Bu alətlərdə, ümumiyyətlə, çıxışında, şeirində, rəsmində doğrudan da istedadlı olmalıdır. Olmasın ki, iştirakçı 5 janrda iştirak edir, amma o 5 janrın heç birində də lazımı yüksək səviyyəni göstərə bilmir. Təbii ki, bunlar uşaqdırlar. Mən həmən uşaqlara çox-çox sağ ol deyirəm, valideynlərinə minnətdarlıq bildirirəm ki, uşaqlarını bu sahəyə yönəldiblər. Uşaqlar öz bacarıqlarını göstərərək, artıq onsuz da bir seçimini edəcəklər. Gələcəkdə çox gözəldir. Həm bu işi, həm bunu, digərini, başqa bir sənəti bilmək, müxtəlif sənətləri bilmək çox gözəldir. Amma birini mükəmməl bilmək, digərlərini bilmək bu çox əladır. Və məhz bizim müsabiqədə də artıq konkretləşməlidir. Onun üçün də, dediyim, qarışıq musiqi alətlərində belə uşaqlara siz rast gələcəksiniz. Nağarada Məhəmməd Bağırov tək ifa edir, çünki yaşına uyğunu yoxdur. Bayanda Ziya Məmmədov, Mamedov Rusiyadan iştirak edir. Yəni, bizdə qarmon musiqi ifaçıları var, amma bayan yoxdur. Özdə bayanda ifa etdiyi rus mahnısıdır. Təbii ki, biz bunu tərəkəmə rəqsi ilə, Azərbaycan milli musiqi aləti ilə yarışdıra bilmərik. Bu, mümkün olan şey deyil. O, bizim tərəfdən böyük bir səhv olardı. Yəni, bu kimi hallar var ki, bunları siz bilməyiniz üçün nəzərinizə çatdırıram ki, sonradan suallar yaranmasın. Fərdi iştirakçılarımız var, bizim pafqası var, qovluğu var. Fərdi iştirakçılarda, misal üçün, Türkiyədən duet rəqs var. Biz elan edəndə kollektiv çıxışların olmamağı barəsində demişdik. Təbii ki, duet rəqs artıq kollektivdir. Sadəcə olaraq, biz bu iştirakçılara imkan şərait yaratdıq, özlərini göstərsinlər və bu duet rəqsdəki olan iştirakçılar onsuz da fərdi iştirakda var. Və növbəti, inşallah, yarım final mərhələsindən çıxmaq üçün, əgər bu duet rəqsləri özlərini doğrulacaqlarsa, orada artıq fərdi qaydada iştirak etməlidirlər. Və 9 yaşlı Ayan balamız var, çox gözəl rəqs edir. Sadəcə olaraq, Ayan da orada müasir rəqslə çıxış edir. Müasir rəqs bir uşaq olduğu üçün biz artıq onu, digər bir müasir rəqs olmadığı üçün biz onu ikinci bir rəqslə yarışdıra bilmədik. Ona görə də yenə də müsiflər heyətinin boynuna qalır, onların profesionallığına, yaradılığına boynuna qalır ki, bu uşaqları qiymətləndirsinlər və yarım finala keçəcəkləri təqdirdə onlara öz tövsiyələrini versinlər. Digər iştirakçılarımız isə hamısının öz pafqası var. Mən siz əziz valideynlərdən, müəllimlərdən neyi xahiş edirəm və digər tamaşaçılardan. Siz öz tanıdığınız və yaxud da öz evladınızdır. Təbii ki, onların yaşını bilirsiniz. Bilirsiniz ki, misal üçün mən burada baxıram, qarmon ifaçıları var burada. Şahrul Ələkbərli, Musa Qasımov, Mübariz Mustafa Sadə. Hər üçünün 14 yaşı var və bu üç nəfər öz aralarında yarışacaqlar. Təbii ki, yaşlarını bilirsiniz və Pafqa 14 yaş, onu tıkladıqdan sonra bu qovluq açılır və üç iştirakçını siz orada görəcəksiniz. Buyurun, həmən iştirakçılara tamaşa edin. Onlara səs verin,
Yəni artıq onlara tamaşaçılar da izləməlidirlər. Münsiflər heyəti bir həftə ərzində siz iştirakçıların qiymət balını canlı olaraq kanalda sizə deyəcəklər. Münsiflər heyəti seçim turundan fərqlənərək yarış mərhələsindəki olan hər bir iştirakçının çıxışını özləri deməli təhlil analiz edərək iştirakçı barəsində öz fikirlərini deyəcəklər. Nəyə əsasən, nə üçün müsabiqəni tərk edir və yaxud da ki aldığı yüksək bal nəyə görədir. Yəni biz tam açıqlığı ilə, tam səmimiliyi ilə bu prosesi edəcəyik. Ümumiyyətlə müsabiqə çox ağır bir prosesdir. Xüsusilə uşaqların müsabiqəsi. Çünki burada valideynlərin böyük bir müdaxiləsi var. Təbii ki, mən bu seçim turunda bəzi valideynləri gördüm, müəllimləri gördüm. Mən onlara o qədər minnətdaram ki. Yəni, valideyn, müəllim də özü bir münsif heyətidir. Təbii ki, sizlərin hər biriniz. Və uşaqlarındakı, çıxışlarındakı zəifliyi başa düşdülər, gördülər, heç bir mübahisə etmədilər. Bəzi valideyn, uşaqlar var idi ki, daha doğrusu mübahisə etmirdilər. Sadəcə olaraq bilmək istəyirdilər və münsiflər heyətinə xahiş edərək səsli olaraq onlara mən cavab göndərdim ki, nə üçün sıfır bal alıb, təbii ki, bəzi valideynlər var, biraz mübahisə də edirlər. Mən bütün valideynlərdən, müəllimlərdən xahiş edirəm, bu qovluqdakı olan, çox deyil ki, burada 3 uşaqdır, çıxış edir, 4 uşaqdır, 2 uşaqdır, Pavkada 2 uşaq da var. Baxın, özünüz analizliyin hansı uşaq daha istedadlıdır? Bizə nə lazımdır? Biz istəyirik ki, Azərbaycanın ən istedadlı uşaqlarını final mərhələsinə aparaq. Təmənnası siz özünüz də bunu görürsünüz və biz bunu etmək üçün çalışırıq və illərlə bu yolda biz iş görmüşük və şükürlər olsun Allaha ki, həmişə biz uğur qazanmışıq və bizim istedadlı balalarımız artıq böyük səhnələrdə öz sözlərini deyirlər. Və əgər biz yanlış etsəydik böyük səhnələrə, biz təbii ki, uşaqlarımızı çıxarda bilməzdik. Ona görə də bir az anlaşılı oluruq və mən bütün valideynlərə minnətdaram, çünki bugünə qədər bütün valideynlər hamısı anlaşılı olubdur. Nə demişiksə onlara əməl ediblər, sizə çox-çox biz minnətdarıq. Mən düşünürəm ki, getdikcə növbəti turlarda həyəcan daha da çox olacaq, həyəcan daha da çox artacaq. Yeganə olaraq sizdən xahişim nədir? Bəzi uşaqlar maska ilə çıxış edirlər, çox xahiş edirəm, səhnədə maska olmur. Ona görə də bu maskadan atqaz eləsinlər, xudafisləşsinlər. Növbəti xahişim nədir? Valideynlər, nəhayət, uşaqlarınızın çıxışını çalışın, yaxşı səviyyədə video rolikə göstərin. Biz əlimizdən gələni edirik, effekt veririk. İnanın, nə qədər çətinliklərlə rastlaşıram. Mən yəqin ki, aydın səlis şəkildə deyirəm və bundan əvvəlki turlarda şəkil xahiş eləmişəm, video xahiş eləmişəm, video gəlir, şəkil yox. Telegram demişdim, mən anlayışlıyam, başa düşürəm, bəzilərində telegram yoxdur, amma biz hansı dövrdə yaşayırıq? Bəziləri o qədər, laf açığını deyəcəm səmimi, bərbat şəkildə, bunları etməyin. Biz istəyirik ki, müsabiqəmiz effektli olsun. Bizim gecikməyimizin səbəbi də bu kimi xüsusiyyətlərdir. Bəziləri ümumiyyətlə heç başa düşmür, amma vaxt gələndə mən nə yaxşı ki, bundan əvvəlki roliki qoydum və xahiş etdim. Hərif səhvi varsa və yaxud da kiminsə uşağı iştirak etmişsə məlumat versin vaxtında. Çoxları hələ də xəbəri yoxdur. Yəni, iştirak ediblər, mən bilirəm ki, bu turdan sonra şikayətlərini edəcəklər. Amma heç nə də yoxdur ortada. Neysə, mən çox danışmaq istəmirəm, sizdən çox xahiş edirəm. Diqqətlə mənə qulaq astınız, mən bilirəm, sizə minnətdarlığımı bildirirəm. Bugün mən əslində videoları biz qoyacaqdıq, amma bilin, nə qədər çətinliyimiz var bizim, nə qədər ağır prosesdə bu başa gəlir. Biz çatdıra bilmədik, yenə də bax, bugün biz çatdıra bilmədik. Səbəb təbii ki, valideynlərin səbəbidir, üzündən. Çünki biz dediyimiz vaxtda, bizə bir həftə vaxt lazımdır, biz normal qaydada o videoları işləyək və qoyaq. Amma yarım finala keçəcəyi təqdirdə uşaqlara heç bir ustupka gedilməyəcək. Bəli, bu turda müəyyən ustupkalar gedildi, bu başa düşülən səbəblər üzrə idi və mən kim xəstələndisə onlara şəfa diləyirəm. Dünyasını dəyişmişlər oldu.
Allah'tan onlara rəhmət edirik. Təbii ki, biz anlayışlı olmalıyıq, belə şeylərə ustupkaya getməliyik. Amma elə valideynlər var ki, ora ustupkaya gidiləsi deyil. Onlar hətta bəzən sərt şəkildə danışırlar. Amma bizim əlimizdə bütün sübutlar, dəlillər var. Sübutu verəndən sonra sakit dəyişirlər. Amma halbuki 15 dəqiqəlik çıxış edirəm. Bu 15 dəqiqəni telefonla mənimlə yarım saat danışmaqdansa, bu 15 dəqiqəyə diqqətlə baxmaq lazımdır. O 20 dəqiqəyə diqqətlə baxmaq lazımdır. Hər bir şey orada var. Beləliklə, əziz dostlar, əziz qonaqlar, əziz valideynlər, müəllimlər, sabah saat 23 may, saat 15:00-da bizim avtomatik olaraq bütün videolarımız açılacaq. Bütün suallarınıza zənglə cavab olunacaqsa cavab verəcəyəm, WhatsApp-la cavab verəcəyəm. Heç bir problemi yoxdur. Mən işlə bağlı olan bəzi proseslər var ki, o şikayəti etdim. Yəni, bu bizim ümumi işimizdir. 150 nəfər videosunu, rolikini göndəribsə, 10 nəfərə görə biz gecikməli deyilik. 10 nəfərə görə bütün bu işi prosesi saxlamalı deyilik. Mən bu baxımdan birə şikayət etdim, anlayışlı olaraq xahiş edirəm. Amma digər zənglərin hər birinə cavab verəcəyəm. Mən öz sahəmə cavab verirəm. Digər isə, yenə dedim, yarım finala keçirəcək uşaqları münsiflər heyəti özü şərh edəcək. Özlər deyəcək. Videomda sizə göndərdiyim çarxda hər şeyi açıqlaması ilə danışdım. Burada rəqslər bölümü var. Rəqslər bölümündə qruplar var. Tək rəqslər yox, digərdə də. Görəcəksiniz, 15 yaş birinci qrup, qarşısında yazmışam 1. 15 yaş 2. Bu nə deməkdir? Burada iştirakçıların sayı çox olduğu üçün 6 nəfər, 7 nəfər, 5 nəfər bir-birinə yarışdırmamışıq. Ona görə də biz bunları qrupa bölmüşük ki, həm münsifləri yetilsin, həm valideyn üçün aydın olunsun. Bir var 5 nəfərin iştirakına baxıb orada ən yaxşısını seçəsən. Bir də var 3 nəfərin, 2 nəfərin, 4 nəfərin. Ona görə 4 nəfər çox təsadüf haldadır, demək olar ki, yoxdur. Onun üçün də 15 yaş, bilirsiniz ki, uşağınızın yaşı, misalsın 15-dir, 14-dir, 13-dir, 16-dir. Orada bir rəqəmini görəndə çaşqınlıq olmasın və onun üçün o dəqiqə zəng vurmağa ehtiyac yoxdur. Birinci patkanı açırsınız, 15 yaş 1 yazılıb. Orada 15 yaş 2 də görəcəksiniz. Baxırsınız, orada misal üçün 15 yaşda mən burada baxıram, Atabek Akbaba Türkiyədən, Nihat Həsənli. Amma baxıram ki, tutalım Rəşidə Nəvizadənin valideyni baxır, o bilir ki, qızının 15 yaşı var, amma burada çıxmadı. Biz hətta burada janrlarda oğlanı oğlan, qızı qızla yarışdırmağa çalışmışıq. Amma bəzən olubdur ki, alınmadığı üçün, yəni eyni yaşda biri oğlan, biri qızdır, bu problem görməmiş. Əsas odur ki, janr uyğun olsun. Rəşidə Nəvizadə, misal üçün, 15 yaş ikinci qrupdadır. Tıqlayacaq 15 yaş ikini görür, onu tıqlayacaq, orada Ofeliya Süleymanova, Rəşidə Nəvizadə, Lalə Qaraxanlı çıxışı edir. Və bunların 3 nəfərdən artıq biz növbəti mərhələyə çıxanları biləcəyik. Əzizlərim, mən bir şeydir nəzərinizə çatdırıram. Ola bilsin, münsiflər heyətinin rəyində, misal üçün, bu papqalarda, tutalım piano, misal üçün, piyanoda 15 yaşda Melis Özdəmir, Melisa Karadaş, Xuraman Səfərəliyeva, Efruz Folimtukur. Onu da deyim ki, bizim bu müsabiqədə Türkiyə Cumhuriyyətindən çoxu sayda iştirakçılarımız iştirak ediblər. Həddindən artıq mən Türkiyə qardaş dövlətinə çox minnətdarlığımı bildirirəm. Piano sahəsində həddindən artıq çoxdur, maşallah, təki olsun. Bəzən, bilirsiniz, bu böyük bir sevindirici haldır. Əfsuslar ki, biz biraz bu vəziyyətlə bağlı, pandemiya dövrü ilə bağlı biz müsabiqəmizi onlayn sistemi ilə apardıq. İnşallah Allaha arzu edək ki, final mərhələmiz bizim canlı olacaq, olsun, biz onu arzulayırıq. Onda biz bu əziz qardaş ölkələrdən gələn dostlarla da görüşəcəyik. Ərəb Əmirliyindən varmızdır, Rusiyadan varmızdır, tək yaxşı gözəl çıxış etsinlər. Əzizlərim, onu demək istəyirəm ki, misal üçün bəzi pafqalarda, qovluqlarda iştirakçılar barəsində deyirdim, tıqlayacaqlar, öz yaşlarına uyğun olan iştirakçıları tapa baxacaqlar. Burada təbii ki, uşaqlar iştirak edir, münsiflər heyəti baxır, 15 yaş pafqasında, piyanoda ifa edənlərin hamısı yüksək nəticə göstərir. Onda nə olacaq? Baxın, münsif heyətiyəm,
Mən baxıram ki, Melis də gözəl ifa etdi. Melisa da əla, Xuraman da, Əfruz da əla çıxış edibdir. Və jüri olaraq, mən bunu misal üçün deyirəm. Hər üçünə ən yüksək balı verirəm. Və bunların dördü də keçir. Burada nə olacaq? Səslərə baxacaq. Bax, səslərin ən böyük rolu burada olacaq artıq. Kim neçə səs toplayıbdır? Ən yüksəyi kimdir? Sonra gələn kimdir? Filandır, filandır. Onu da nəzərinizə çatdırım ki, ümumiyyətlə, ən yüksək bal almış iştirakçılar mütləq qaydada yarım finala keçəcəklər. Amma bu bizdə yarış turunda biraz fərqli olacaq. Ona görə də xahiş edirəm, səs verməyə elə də mənasız baxmayın. Sadəcə olaraq, yenə deyirəm, bizim kanalda tutalım bir iştirakçı 5000 səs toplayıbdır. Digər iştirakçı isə 2000 səs toplayıbdır. Bizdə xüsusilə bu səsləri yoxlamaq var və həmən o yoxlamanı şikayət olunarsa mən sizlərə də təqdim edərəm. 5000 like-ın baxış sayı, yəni seyr etmə sayı tutalım 3 saatdırsa 5000-in, 2000 səsin baxış sayı 5000-dirsə əksinə olur da onda. Ona görə də dostluğun xatirinə, neyinsə xatirinə bir dənə barmaq like elədim, ondan eləməkdənsə eləməmək daha yaxşıdır. Qoy baxsınlar. Bir çıxış nə qədər olur ki, 3 dəqiqə olur, 2 dəqiqə olur da. Baxılsın. Əzizlərim, düşünürəm ki, mən 21 dəqiqədə artıq çıxış edirəm və bu çıxışımda hər şey açıq aydın sizə izah etdim. Yenə deyirəm, yarım finala, artıq 0 bal almış, yüksək səs toplamış iştirakçı keçməyəcək. 0 bal almış, lap onun tamaşası səsi olsun. 5000, 10000, nə qədər keçsə də keçə bilməyəcək. Yalnız münsif heyəti 0 yox, 1 verərsə, orada artıq ümid var da, onda keçəcək. Yəni, tamaşası sayı doğrudan da çoxdur da, çünki biz tamaşası səsinə də axı önəm verməliyik. Məncə düşünürəm ki, bütün fikirlərə aydınlıq gətirdim. Mən bugün, keçənki seçim turunda da birinci yarışdan əvvəl mən çıxış etmişdim, hər şeyi başa salmışdım, demişdim. Bu mütləq olmalıdır, bu mütləq, çünki bizim proqramımız canlı deyil. Mən hələ bu səpkidə başa salıram, hələ yenə də suallar olur, olsun, təbii baxıram buna, ona görə də əzizlərim. Beləliklə, mən çıxışımı qurtarıram, sizə uğurlar arzulayıram, inşallah düşünürəm ki, hər şey yaxşı olacaq. Nə anlaşılmamazlıq olarsa, yenə də mənə müraciət edərsiniz. Sizin üçün çətin olan budur ki, siz... Yəni, burada çətin bir şey yoxdur. Ola bilsin, yenə də bəziləri başa düşmədilər. Övladının yaşını bilirsən, 13 yaşdır. Siz artıq 16 yaşın içində axtarmayın. Amma hələ belə baxmaq istəyirsinizsə, bizim üçün də bu xoşdur. Nə qədər baxış sayı çox olarsa, şəxsən onun bizə xeyri var, bizə. Azər Abdullayev olaraq bizə xeyri var. Baxmaq istəyirsiniz, təbii ki, yarışla bağlıdır da, oğlum, misal üçün, Allah saxlasın, vakal oxuyur, musiqi alətlərinə də baxa bilərsən, filana da baxa bilərsən. Ona görə digər patqalar da asa bilərsən. Burada heç bir qəbahət yoxdur. Sadəcə olaraq demək istəyirəm ki, oğluğun, qızımın və yaxud da yaşı 13-dürsə, 13 patqanı tıqlayırsınız, baxırsınız. Əgər orada 13-1 yazılıbsa, orada yoxdursa, 13-2-yə baxın. Bu qədər. Mən daha çıxışımı qutarıram. Hər birinizə uğurlar arzulayıram. Düşünürəm ki, inşallah yaxşı olar. Sabah, yəni ayın 23-ü, may ayının 23-ü, saat 15:00-da, saat 3-də avtomatik olaraq bütün səhifə açılır və səhifənizə baxa bilərsiniz. Bir həftə siz bu səhifəni izləyəcəksiniz. Ayın 30-unda tamamlanacaq bir həftə, yəni bu olduqdan sonra tamamlanır. Münsiflər heyəti canlı olaraq sizə yarım finala keçən uşaqların siyahısını deyəcək. Sonraki sürprizləri isə biz Allah qoysa sonra görüşəcəyik. Mən sizinlə xudahafizləşirəm. Sağ olun, inşallah görüşənə dək. Sağ olun.